Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Oktyabrın 31-də Soçidə Rusiya Prezidenti Vladimir Putinin iştirakı ilə Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyan arasında görüş keçiriləcək. Soçi görüşünün gündəliyi rəsmən açıqlanmasa da, əsas müzakirə mövzusunun sülh sazişi və Zəngəzur dəhlizi ilə bağlı olacağı ehtimal edilir. Üç tərəfli görüşdən gözləntilərə gəlincə, fikirlər müxtəlifdir. Bir çoxları hesab edir ki, Rusiya-Vaşinqton variantını gündəmə gətirməklə sülh sazişinin imzalanmasını əngəlləməyə çalışır. Məsələ ilə bağlı danışan politoloq Zahar Məmmədov bildirib ki, Soçi görüşündə tərəflərin baxış bucaqları yenidən qeyd ediləcək. Kimin nə istədiyi məlum olacaq. Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı Qərbin yol xəritəsi məlumdur. Bu görüşdə Rusiyanın da yol xəritəsi məlum olacaq. Rusiyanın yol xəritəsi daha çox Qarabağın dağlıq hissəsi ilə bağlı məsələni gələcəyi saxlamağa özündə ehtiva edir. Bu yol xəritəsinə uyğun olaraq delimitasiya, demarkasiya və digər məsələlər paket şəklində imzalana bilər. Politoloq hesab edir ki, Soçi görüşündə konkret nəticə əldə olunacaq. Bu yalnız hüquqi cəhətdən yeni sənədin qəbul edilməsi ilə baş tuta bilər. Görüş tərəflərin bir-birinə olan münasibətinin göstərilməsi, eyni zamanda fikir mübadiləsi üçün mühüm rol oynayacaq. Azərbaycanın mövqeyi konkretdir. Əsas tələbimiz, Qarabağın Azərbaycan torpağı olduğunu Ermənistanın qəbul etməsidir. Digər məsələlər ikinci dərəcəli problemlərdir. Mən düşünürəm ki, nə qədər ki Qarabağın dağlıq hissəsində separatçılar var, nə Azərbaycan-Ermənistan, nə də Azərbaycan-Rusiya arasındakı münasibətlərdə sabitlikdən danışa bilərik. Unutmamaq lazımdır ki, iş adamı Ruben Vardanyanın Qarabağa gəlməsi, telekanallarda Azərbaycana qarşı aparılan informasiya müharibəsi, bəzi dairələrin Qafqazla bağlı fikirlərinin nədən ibarət olduğunu açıq-aşkar göstərir. Zahir Məmmədov düşünür ki, regionda cərəyan edən hadisələr Türkiyə-Azərbaycan birliyini daha da gücləndirir. Yeni müharibə ehtimalına gəlincə, politoloq deyib ki, proseslər Azərbaycanla Türkiyəni yeni addımlar atmağa sövq edəcək. Həm Ermənistan, həm Rusiya, həm də ABŞ və Avropa İttifaqı 30 il ərzində münaqişəli vəziyyəti uzatmaqda maraqlı oldular. Bu da müharibə ilə nəticələndi. Bu dəfə vaxtın uzadılması yeni müharibəyə gətirib çıxara bilər. Önümüzdəki 6 ay müddətində sülh müqaviləsinin imzalanması vacibdir. Əks təqdirdə region yeni müharibənin şahidi ola bilər.